Allahümme salli ala Muhammedin ve ali Muhammed. Elhamdülillahi rabbil alemin ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Amma ba'd. İnşallah Peygamber-i Ekrem'in Şaban ayının sonlarında buyurduğu hutbenin devamına başlayırıq. Geçen defeki söhbette burada dayandık ki Hazret buyurur, Şehrun huve indallahi efzalus şuhur ve eyyamuhu efzalul eyyam ve leyalihi efzalul leyali ve saatuhu efzalus saat. Bunun manası budur ki Peygamber Ekrem buyurur ki bu ay bütün aylardan daha faziletlidir. Bunun geceleri bütün gecelerden faziletlidir. Bunun gündüzleri bütün gündüzlerden faziletlidir. Bunun saatleri bütün saatlerden faziletlidir. Yani bu ayın baştan ayağı faziletli. Bu ayda başarmalıdır her bir insan, her bir kəs ciddi cəhd ilə tam istifadə eləsin. Biraz dünyevi ve maddi misal istəyirik vuraq ki insanların biraz zihni rahat götürə bilsin. Bir insanı bir qızıl olan quyuya mı, otağa mı salırlar ve deyirlər ki müəyyən vaxt buradasan, həmin bu vaxta buradan nə götürə bilsən, hamı sənindir. Sonra səni çıxaracaq. Və bu insanı otağa salırlar. Və bu da baxır görür hər tərəf qızıl ləlcəvahiratdır. Və bunun da vaxtı müəyyən qədərdir. 5 dəqiqə görür hər tərəf qızıl ləlcəvahiratdır. Və bunun da vaxtı müəyyən qədərdir. 5 dəqiqədir, 10 gündür, 1 saatdir. Təsəvvür edirik mi o insan orada necə fəaliyyətdədir? O nə bilir ki buradan çıxacaq 5 dəqiqədən sonra? O oradan necə çalışır hər şeyi götürə? Necə çalışır başardıqca gücü çatandan artığın belə götürə? Bax bu ay ki gəlir Ramazan ayı, bu ay rəhmət və məğfirət dolu bir aydır. Ki Peyğəmbər Əkram buyurur ki bunun hər saati fəzilətdir. Yəni bunun hər gecəsi, gündüzü, saatları belə diqqətli olun ki, bu ay məhduddur, bu çıxıb gedəcək. Əlinizdən çıxacaq bu fürsət, başardıqca bundan istifadə edin. Bunun nə gecələrini boş bıraxın, nə gündüzlərini boş bıraxın, hətta bir saatını belə boş bıraxmayın və bundan kifayət qədər istifadə edin. Ardıcan buyurur, Huva şəhrun duitun fihi ila diyafətillah. Bu bir aydır ki, sizlər bu ayda Allahın qonaqlığına dəvət olunmuşsunuz. Və cəiltum fihi min əhli kəramətillah. Və siz bu ayda Allahın kərim bəndəsi hesab olunmuşsunuz. Bir möhtərəm kəs bir məclis quranda ora bəzi kəsləri dəvət edir. Dəvətnamə göndərir. O möhtərəm kəsin məclisində hər kəsin gözü var. Oradan hər kəs payını aparacaq. Amma o kəs dəvətnamə göndərir, o ona dəyər verib göndərir. Yəni, bizim dilimizdən desək, onu sayıb ona dəvətnamə göndərir. Ki, sən gəl bu məclisdə iştirak et. Peyğəmbər Əkrəm buyurur, bu ay Allah qonaqlığıdır və siz bu qonaqlığa çağırılmışsınız və bu çağırılmaqlıqda siz Allahın kərim bəndəsi hesablanmışsınız. Yəni Allah sizə lütf eləyib, Allah sizə öz kəramətini əta eləyib, Allah sizi kərim bilib, sizə dəyər verib, sizi əzizləyib, sizi bu ayda oruç tutmağa dəvət edib. Bəs İstəyir Həzrət bizə başa sala ki, hər o kəs ki bu ayın dəvətin qəbul edib oruçdur, başa düşməlidir ki, bu Allahın ona verdiyi dəyərdir.
Və hər o kəslər ki, bu ayın ehtiramını saymır, onu sındırırlar. Onlar onlara verilən hətta layiq olmadığı dəyərlərə belə qiymət verə bilməyiblər. Ki Allah Teala bizi bu qonaqlığa dəvət edir. Keçən söhbətdə dediyimiz kimi, bu qonaqlıqda yemək içmək yoxdur. Adət üzrə qonaqlıqlar yemək içməkdən təşkil olunur. Bu qonaqlıqda nə var? Ancaq sırf ibadət, itaət, dua, məğfirət, bağışlanma və mənəvi ləzzətlər, bol-bol ləzzətlər. Ki Həzrət sözünün ardıcan buyurur, Ənfasukum fihi təsbih və nomukum fihi ibadə və əməlukum fihi məqbul. Bu ayda sizin nəfəsləriniz təsbihdir. Və yuxularınız ibadətdir və əməlləriniz məqbuldur. Biz adətən gün ərzindəki nəfəs alırıq, bu oksigenin ciyərlərdən çölə çıxması və ciyərlərə daxil olması. Bu prosesdə biz eləyə bilirik bunu adi halda nəfəs alaq, yəni heç bir hərəkət etmədən. Eləyə bilirik səs tellərimizin və ağız üzvlərimizin vasitəsilə bu nəfəsi sözlərə, söhbətlərə çevirək, danışığa çevirək, bir şeylər deyək. Və bu deyilməlilərin ən gözəli Allahın zikridir. Ki insan La ilahe illallah deyə, Subhanallah deyə, Allahu Ekber deyə və s. Allah gözəl adlarla əzizliyə və təsbih edə. Baxın, Ramazanil Mübarəkədə ki Allah qonaqlığa çıbdı, buyurur bizim sizə bu ayda verdiyimiz budur. Sizin o quru nəfəsiniz ki gedir gəlir, heç nə demirsiniz, biz o quru nəfəsinizə təsbih savabı yazırıq. Yəni mələklərə tapşırılıb ki, sizin hər nəfəsiniz ki çölə çıxır, o nəfəsə bir Allahu Ekber yazsınlar, bir La ilahe illallah yazsınlar. Güya biz bunu dedik. Amma diqqətli olsaq və bir az da fərasətli olsaq, həqiqətən bu aidəli nəfəsimizi boş buraxmayıb, hələ təsbih sözlərini desək, Allahın gözəl adlarının o adi vaxtları zikirləsək, bunun savabı əlbəttə daha da artıq olar. Və dalıcan buyurur, Və nəvmukum fihi ibadə. Bu ayda sizin yuxularınız ibadət, yəni bəndəçilik. Yəni Allahın sözünə qulaq asmaqlıq. Adəti üzrə 11 ay ərzində bizim yatmaqlığımız ancaq və ancaq bizim bədən və zehnimizin dincəlməsi üçündür. Biz yorğun olanda yatırıq ki, dincələk. Və bunun ibadətə heç bir aidəti yoxdur. Yəni Allahın sözünə qulaq asmaqlığında bir məsələsi yoxdur. Amma Ramazanil Mübarəkədə Allah buyurur ki, xeyr, sizin hətta özünüzə aid olan adi yuxuvuzu belə ki, siz bizə xatir ki, bu ay oruç tutmuşsunuz, biz yazacağıq ibadət edir. Yəni, bizim əmrimizdədir, bizim sözlərimizə qulaq asır. O yuxuda da olsa, yazın ki, o bəndəsiliyə edir. Yazın ki, o bizim sözümüzə qulaq asır. Yazın ki, o biz deyənləri edir. Sakit yatmaq. Hətta biz bunu tam olaraq doldursaq yuxu ilə günümüzü, məsələn, insan o başlarını yedi, sübh namazını qıldı, yatdı, qalxdı, zöhrü qıldı, yatdı və qalxdı şam namazına ki, iftar açacaq. Baxın, bütün günü bunun yuxuda keçdi, amma bunun bütün günü ibadət olaraq yazılacaq. Əlbəttə, bununla təşviq etmirik ki, insanlar ilə orucu vaxtını sırf yuxuda keçirsinlər. Onlar ki, xəstəliyi var, narahatçılığı var. Görürsən, bəzi xanımlardır, deyirlər ki, halsızıq. Ya bəzi ağalar deyirlər, xəstəyik, biraz çətindir. Tamam, yəni yatsınlar, yuxuda keçirsinlər, yuxuda da ibadətləri olacaq. Əməlukum fihi məqbul. Buyurub, bu ayda sizin əməlləriniz də qəbuldur. Adi aylarda bizim əməllərimizin qəbul olunub, olunmaması sual altındadır və biz dəqiq bilmirik. Məsəl üçün, namaz qıldıq, boynumuzdan vəzifə götürüldü, amma bu namazı Allah qəbul etdi mi ya yox? Birinə sədəqə verdik.
cibimizdə o qara 20 qəpikliyi. Amma bilmirik burada ixlasımız oldu, olmadı, Allah qəbul etdi ya etmədi. Ramazan-ı Mübarəkədə isə buyurulur, hər əməl ki elə söz, o əməl qəbuldur. Çalışaq bu ayda, başardıqca xeyir əməllə məşğul olaq və ibadətlərimizə də gözəl diqqətli olaq ki, qəbul olmuş ibadətlərimiz gözəl şəkildə qəbul olunsun. Və duaukum fihi müstəcabun. Və bu ayda sizin etdiyiniz dualar qəbul olmuş dualardır. Bu dua mövzusu özü bir geniş şərh istəyir. İnşallah sözü burada dayandıraq və gələn söhbətimizdə bu xutbəni buradan inşallah oxuyaq və dua mövzusunda geniş şərhlə sözü